yaranan gündən etibarən Qarabağ Dirçəliş Fonduna bir çox həmvətənimiz, fiziki şəxslər, sahibkarlar, dövlət qurumları iyanələr elədi və bu iyanələr Qarabağın işğaldan azad olunması və bərpası, yenidən qurma işləri istiqamətində həyata keçirilən tədbirlərə yönəlir. Bu ildə bu istiqamətdə yeni layihələr həyata keçirilir. Növbəti məlumatımız isə Azərpoç Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən Şuşa ilə bağlı reallaşdırılan poç markaları haqqındadır. Cənab Prezidentin 2022-ci il 6 dekabr tarixli sərəncamına əsasən təsdiq olunmuş tədbirlər planında Şuşa Türk Dünyasının Mədəniyyət Paytaxtı 2023 mövzulu poç markalarının və xatirə nişanının hazırlanması tədbiri Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə həvalə olunmuşdur. Bu tədbirin icrası isə Nazirliyin tabiliyində fəaliyyət göstərən Azərpoç Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən həyata keçiriləcək. Qeyd eləyək ki, artıq Azərpoç Şuşa mövzusuna dair iki tədbir icra edib. Bunlardan biri ötən il Şuşa 270 il mövzusunda 21 adlı markadan ibarət kolleksiyanın buraxılması, digəri isə Şuşa şəhid övladlarının gözü ilə mövzusunda 9 markadan ibarət poç blokunun dövriyəyə buraxılması idi.